İyulun 2-sində Sinemastercard Azərbaycan kinoteatrında Azərbaycan Kinematografçılar İttifaqının təşkilatçılığı ilə növbəti tədbir keçirildi. Tədbir çərçivəsində rejissor Ayşən Mirzəzadənin Yelləncək və Elmar Bayramovun Nəfəs qısa metrajlı bədii filmləri nümayiş etdirildi. Ənənələrə uyğun olaraq kinoşünas Sevda Sultanova təqdimat mərasimini açıqlan edərək filmlər barədə məlumat verdi. Elmar Bayramov 2017-ci ildən Amerikada yaşayır. Müharibə başladığı zaman biz Amerikadaydıq və o aralar eyni zamanda COVID idi və biz heç cür öz emosiyalarımızı, öz hisslərimizi kifayət qədər ifadə edə bilmirdik və o dönəmlərdə istər Tovuz hadisələrində, istər Gəncə terroru hadisələrində, istər müharibə başladığı və bitdiyi zaman, hətta biz qələbə çaldığımız zaman kifayət qədər mitinglərin tam ortasında maksimum gücümüzlə dəstək olmağa çalışdığımız dönəmdə mənə bəs etmədiyi üçün bu hadisələr, biz çox dokumentallar işlədik o zaman nəfəs layihəsini düşünüb bu layihəni ortaya çıxartmaq eşqinə düşdüyü. Artıq bu layihəni biz öncə də düşünmüşdük, sadəcə müharibədə qələbə çalan bir xalqın nümayəndəsi kimi bir də nəzərə alın vətənindən uzaqda o ayrı bir enerjidir. Və bu enerjidən biz Bəxtiyar layihəsinin ideyasına, nəfəs layihəsinin mövzusuna çox hazır idik. Sadəcə gözlürdük ki, bir an gəlsin və bu an gəldi kimi 22-ci ildə biz başladıq. Daha sonra filmlərin nümayişi başlandı. Yeləncək filmi həddi buluğa çatmış insanın travmaları haqqındadır. Daha doğru desək, filmin baş qəhrəmanı uşaq yaşlarında valideynləri tərəfindən ciddi travmalar yaşayıb. Amma filmin sonunda qəhrəman bu vəziyyətdən çıxış yolu tapır. Filmin rejissoru Ayşən Mirzəzadə, təsvir rejissoru Həmid Mehrafruz, prodüseri Elvin Mirzəyevdir. Filmdə Fatimə Xəlafova, Ramail Bayramlı, Rəbiyə İmanquliyeva, Mədinə Musayeva, Nicat Kazımov və Vəfa Həmidova çəkiliblər. Nəfəs qısa metrajlı filmi isə 1-ci Qarabağ müharibəsində əsir düşənlərə həsr olunub. Film işğaldan azad edilmiş doğma torpaqlara qayıdan Bəxtiyar adlı şəxsdən bəhs edir. Çəkilişləri Azərbaycanda aparılan Nəfəs filmi Old Stone Pictures və Black Garden Company şirkətləri tərəfindən istehsal olunub. Nə qədər ev var burada? Elə buralarda da qalmaq olar. Filmin ssenari müəllifləri Ülviyə Heydərova və Elmar Bayramov, quruluşçu rejissoru Elmar Bayramov, ikinci rejissoru Cabir Hacıyev, təsvir rejissoru Ruslan Ağazadə, rəssamı Pərviz Heydəroğlu, bəstəkarı Vüqar Cəmalzadə, prodüserləri Elçin Ağazadə, Vüqar Yusifoğlu və Rəşad Dadaşovdur. Filmlərin nümayişindən sonra müzakirələr başlandı. Nəfəs filmi haqqında rejissora sualım var idi Elmar bəyə. Orada son səhnədə sarı şar var idi, o maraqlı gəldi. Onun Spielbergin Schindler siyasından ilhamlanmışdı, yoxsa necə oldu, maraqlı idi. Bir də ki, bu animasiya səhnələrini, yəni o da çox maraqlı oldu, o haqda bir məlumat versə. Deməli, başlayıram animasiyadan sonra keçəcəm sarışara, çünki sarışara haqqında çox deyə biləcəyim məlumat yox. Animasiya məsələsində buydu ki, biz kino film olduqca düz gedirdi və düz getmə hadisədə bir az gərginlik yarada bilərdi. Sadəcə, bu həmin gərginliyi Bəxtiyarın xatirələrinə döndüyümüz zaman Bəxtiyarın düşüncələrində olan o keçmiş animasiya tərzinə qayıtdıq, ona görə cizgi formasını belədir. Yeləncək filmini Ayşə Musazadənin atası, filmin prodüseri, tanınmış rejissor Elvin Mirzəyev təqdim edirdi. Yəni, biraz daha tutaq ki, 30-35-40 yaşında, yəni bəzi, hətta dünya kino məktəblərində də o yaşda qəbul edirlər. Amma bunun üçün bir həyat təcrübəsi lazımdır. Ayşə çox daha gəncdir. Məsəl üçün, bu cür mövzuları çəkəndə sizlə məsləhətləşirmi, hansı boşluqları hiss edirmi, həyat təcrübəsi onun üçün yetərlidirmi bu cür? Yəni, bu əslində bugün baxdığımız da klasik bir hekayə idi. Buyurun. Əslində, çox adam mənim də rejissor olduğuma görə belə düşünürlər ki, mənim hansısa bir təsirim olur, hansısa bir köməyim olur. Amma zətən mən tam səmiyyətlə deyə bilərəm və böyük məsuliyyətlə cavab verə bilərəm ki, bu belə deyil. O, ümumiyyətlə, məndən yalnız belə də, mən çəkiliş meydançasında o adama şərait yaratmağa
çalışıram ki, o özünü ifadə edə. Yəni fikir, evet, söyləməyəm. No, belə deyərim də, yəni... Elmanla artıq ikinci işimizdir. Komersi xarakteri daşıyır biri, sənət xarakteri daşıyır. Bir her aktörün bir rejissor olurdu. Bu da benim rejissorumdu yani. Мне очень понравилась снимация в фильме. И вам, наверное, тоже понравится. Очень. Да, очень. Qeyd edeyim ki, biz bunu çəkiliş meydançasında sonradan kəşf elədik. Sonradan məlum oldu ki, Mədinə Məhrəm Musayevin nəvəsidir. Məhrəm Musayevin sevgilisidir. Biz onu ancaq çəkiliş meydançasında bilmişik və onu qeyd edeyim ki, 14 saat çəkilişə dözürdü. 5 yaşı var idi. 14 saat çəkiliş meydançasında yanırdı. Onu dedilərəm ki, İcəyə Hər iki film böyük tamaşaçı marağı və alqışlarla qarşılandı. Azərbaycan Kinematografçılar İttifaqının film nümayişləri isə davam edir.